Hər vaxtınız xeyir, mən Leyla Səməndər. Sabaha olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında tutqun hava şəraiti üstünlük təşkil edəcək. Bəzi yerlərdə havanın ara bir yağıntılı olacağı gözlənilir. Şimal şərqləyə əsəcək. Havanın temperaturu gecə 2-4, gündüz 4-6, Bakıda gecə 2-4, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 771 mm civə sütunundan 774 mm civə sütununa yüksələcək. Nisbi rütubət 75-85% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin bəzi şərq rayonlarında havanın ara bir yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə ara bir duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcə dək isti, gündüz 4-8 dərəcə isti, dağlarda gecə 8-12 dərəcə şaxta, gündüz 2-7 dərəcə şaxta olacaq. Gecə və səhər dağlıq ərazilərdə yolların buz bağlama ehtimalı var. Hava şəraitindəki dəyişiklikləri nəzərə alıb, özünüzə diqqət etməyi unutmayın. Sağ olun, salamat qalın.